İnsan qonşusunu seçə bilir, qonşu pis olanda köçüb gedə bilir. Təəssüf ki, dövlətlərin, ölkələrin belə bir şansı yoxdur. Azərbaycan da onun torpaqlarını 30 il işğalda saxlayan bir ölkə ilə qonşu olaraq yaşamağa, davam etməyə məcburdur. Amma müharibə bitib və Azərbaycan bu müharibədən qalib çıxıb. Azərbaycan Qafqazın ən güclü dövlətidir. Başqa bir müharibə, informasiya müharibəsi isə davam edir. Dünyada gedən müharibə davam edir və xarici ölkələrdə yaşayan azərbaycanlılar bu müharibənin əsgəri olaraq həyatlarını davam eləməyə məcburdurlar. Həmişə bu müharibənin əsgəri kimi soydaşlarımız vuruşacaqlar. Bugün sizə onlardan ikisini tanıdıram. Hər ikisi Azərbaycanı musiqi ilə dünyada tərənnüm edir. Biri peşəkar, biri qeyri-peşəkar. Yaroslav Sumqayıtlıdır. Sumqayıtda doğulub və milliyyətcə rusdur. O indi Rusiyada yaşayır və Rusiyada Azərbaycanı tanıtmağa çalışır. İkinci sizə tanıdacağım şəxs isə Gülnarə Səfərovadır. Gülnarə Səfərova Yaponla evlənib Yaponiyaya köçən azərbaycanlılardandır. O peşəkar musiqiçidir və Azərbaycanın peşəkar musiqisini Yaponiyada tanıdır. Gözler kimi her taraf kara. Bugün size Sumqayıtlı Yaroslav'dan danışırıq. Yaroslav Semyonov'dan. O Sumqayıtda doğulub böyüyüb. Burada aile hayatı qurub. Ve evlatları da bu şehirde dünyaya göz açıb. Hadi zirvelerle boşa Sumqayıt bu dünya. Yaroslav milliyyətcə rusdur, amma necə deyərlər, tərtəmiz azərbaycanlıdır. Yaşa, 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 Sumqayıt. Я очень люблю свою родину. Везде представляю, что я азербайджанский, это гражданин Азербайджана. Азербайджан, ты святач мой, жемчужина Востока. 1980-ci illərin əvvəllərində yollar Yaroslav Semyonovu Rusiyaya aparıb və hazırda da burada yaşayır. Həm yerlimizin işi gücü demək olar ki, Azərbaycanın təbliğidir. Моя задача, чтобы в России узнали о азербайджанской культуре. Сверкай под солнцем и луной, из каждого истока. Doğulub büyüdüyü Azərbaycanı tanıtmaq indi onun əsas missiyası və məşğuliyyətidir. Я приготовил зелень заранее, чтобы у вас много времени не отнимать. Вот зелень мелень сделал. В России не очень много зелени, поэтому в основном тут лук, петрушка, укроп. Я даже щавель добавил. Тесто сделал обыкновенное тесто. Вот сейчас мы его раскатаем. Но когда хочется о родине поговорить, я всегда делаю еду азербайджанскую. Вспоминаю Азербайджан. И заодно с вами общаюсь. Меня или ярлыки, вот это вот должны остаться отпечатки пальцев. Я помню, что в Сумгаите, когда ел я, вот эти остались. А некоторые вот так обрезают, чтобы красиво было. У меня, смотрите, как красиво получился кутап. Это да. Я вырос на этой кухне. Мне это вот это долмо. Когда я услышал звон такой, что армяне сказали, что это долма армянская. Я сразу сделал клип, сказал всем, что это долма азербайджанская. Приготовил, показал и выставил видео. И кутабы. О,
получились настоящие октавы. Я в Сумгаите когда-то играл на бас-гитаре. Я научился играть и стал песни писать. И я этим, может, себя успокаивал. Я находился в этой ауре азербайджанской. Тебя рушили, жгли, крошили, но ты не сдавался врагам. Я верю на огненной пыли. Ты вновь возродишься огнем. Азербайджан махнулары Ярослав Семеновын дилинин әзбәреди. Bu mahnılar onu Azərbaycan havasına köklüyür. Əs, dəli külək, bu günü apar. O, ötən ömrü. Я на русском пою, но иногда приходится и на азербайджанском, потому что я познакомился с некоторыми поэтами Азербайджана. Yine bu seher, güneş nur yere eler. Bir teze nağıl, başla dünya, o yana yine şoyar. Al evren boyan, yoksa bu. Gece deniz kaçar, gel ey seher, gel ey seher. Yaroslav Semyonov çox istəyirmiş ki, azərbaycanlılar onun fəaliyyətindən xəbərdar olsun. Diasporla İş Üzrə Dövlət Komitəsinin internet televiziyası olan Diaspor TV və televiziyanın Vətən Uzaqda Deyil proqramı xaricdə yaşayan azərbaycanlılarla müəyyən mənada körpü rolunu oynayır. Bu körpü üzerinden adımlayarak hem yerlimizle əlaqə saxladıq. Я счастлив, что Родина услышала своего сына. Представляете? Ne yaxşı günsü oldu bu dünyada. Ayrı-ayrı doğuldu bu dünyada. Ahır gəlib bir oldu bu dünyada. Ey həyat, sən nə qəribəsən. O bu axtarışdan məmnunluğunu belə ifadə edir. Slava Azərbaycanskому народу. Aylar geçir, illet geçir, yakın olur. Yakın gelir, dostma olur, yakın olur. Mehmetle bütün ömür yakın olur. Ey hayat, sen ne garibesin. Ey hayat, sen ne garibesin. Благодарю вас за внимание. До скорых встреч. Gülnarə Səfərova bir neçə il Yaponiyada yaşayır və Yaponiyada Azərbaycan musiqisini təmsil etmək üçün hətta məktəb də açıb. O bizə Yaponiyadan, Yaponiyaya inteqrasiya olunmağından, Yapon dilini necə öyrənməyindən və Yaponlara Azərbaycan musiqisini sevdirməyindən danışır. Məni cəlb edən şey çoxdur Yaponiyada. İnsanların davranışı. Siz bilirsiniz, hər il axı sakura gül açır. Və sakura gül açan zaman, əlbəttə, turistlər çox gəlir. Ən gözəl zamandır, vaxtdır. Ən gözəl fəsildir. Amma Yaponlar o fəsilindən, o periyoddan daha çox sakura fubuki deyirlər. O sakura tökülməyə başlayanda, bax, o zamanı çox sevirlər və onu görmək üçün çıxırlar parka baxmağa. Yəni, nə üçün onu sevirlər? Soruşmuşam onlardan. Bilirsiniz nə üçün? Onlar deyirlər ki, sakura töküləndə biz ona baxıb fikirləşirik ki, bu ilində çiçəyi bax belə töküldü. Bu ilində bu fəsli bununla bitdi. Həyat davam edir. Həyatın axınını
görmək, duymaq, hiss etmək. Bu Yaponların xüsusiyyətidir. Çox gözəl bir şey. Yaponiya elə fərqli bir ölkədir ki, hansı ölkədən gəlirsənsə gəl, Yaponiya gələn kimi indiyə qədər bildiklərin, elədiklərin, hər şey, davranışın, danışmaq tərzin, qoyursan qırağa və sıfırdan başlayırsan öyrənməyə. Yaponiya cəmiyyətinə inteqrasiya etmək istəyirsənsə, Yaponlar elə də rahat xaricini öz cəmiyyətinə buraxmırlar. Bağlı cəmiyyətdir. Həddindən artıq mülayim, güləriz, mərfətli, amma içəriyə çətindir cəmiyyətin içinə. Yəni, o cəmiyyət, bir cəmiyyətin hissəsi olmaq çətindir. Onun üçün yalnız Yapon dili öyrənməklə olmur. Yəni, o özünü aparmağın nüansları, iş görmək qaydaları tamamilə fərqlidir Avropa ilə, Azərbaycanla. Bax, onu öyrənmək üçün vaxt lazımdır. Yapon vətəndaşı ilə ailə qurub Yaponiyaya köçdüm. Heç vaxt düşünməzdim ki, nə vaxtsa Yaponiyaya köçərəm. Mənim özüm üçün də çox gözlənilməz bir addım idi. Həyatını Yaponiyada davam edən Gülnarə Səfərovanı həm də Yaponların Azərbaycan haqqında məlumatlı olub-olmadığı maraqlandırıb. Yaponiya təzə gələn zaman Azərbaycan haqqında demək olar ki, heç kim heç nə bilmirdi. Bilənlər çox-çox az idi. İndi ilə müqayisə eləsək, demək olar ki, yerlə göy qədər fərq var. Bizim ölkəmiz haqqında, bizim mədəniyyətimiz haqqında məlumatı olan Yaponlar artır. Bu da Azərbaycanlılara çox xoşdur ki, bizim mədəniyyətimizə, bizim ölkəmizə belə böyük maraq var. Və bizim əsas işimiz ondan ibarətdir ki, daha çox informasiya verək özümüz haqqında, Azərbaycanımız haqqında. Bu bizim əsas işimizdir, xaricdə yaşayan Azərbaycanlılar və onun içərisində mən Yaponiyada yaşayan musiqiçi kimi onun üçün çalışıram. 2018-ci ildə ilk dəfə olaraq Ongakunoi, Yapon dilində Ongakunoi deyilir, Musiqi Evi adlı, o zaman hələ heç məktəb də deyil idi, bir neçə musiqiçidən ibarət qrupu idi. Və biz qrup olaraq konsertlər, musiqi tədbirlər həyata keçirdirdik. Mənim ətrafımda olanlar Yaponlardı. Təəssüflər olsun ki, Azərbaycan musiqiçisi Yaponda yoxdur. Mən çox məmnuniyyətlə istərdim Azərbaycanlı musiqiçi ilə birgə, yəni bizim Azərbaycan musiqimizi təbliğ edim. Amma təəssüflər ki, məndən başqa heç kim yoxdur. Amma mən sizə deyim ki, Yapon musiqiçilərin çox-çox böyük marağı var bizim musiqimizə. Azərbaycanlı musiqiçi Gülnarə Səfərova çox qısa vaxtda Yaponiyada gözəlliyi və incə ruhu ilə insanları heyran edən musiqimizi tanıdır. Hətta musiqi məktəbinin açılmasına nail olur. Ongakunoi deyilən qrup şəklində biz bu proyektlərə başladıq və ondan sonra musiqi məktəbi də açdıq. Bu musiqi məktəbində əsasən Yapon uşaqlar təhsil alır. Bizim Azərbaycan klassik musiqi metodika ilə. Mən özüm Azərbaycan Bakı Musiqi Akademiyasını bitirmişəm və bu metodikamız, bizim klassik musiqi, fortepiano metodikamızı Yapon şagirdlərinə təqdim edirik. Şagirdin uğurunu görmək müəllim üçün ən böyük sevgidir, mən sizə deyim. Xüsusən də Yaponiyada elə bil ki, mənim şagirdim bizim Ongakunoi musiqi evində təhsil alan şagird konkursda, müsabiqədə birinci, ikinci yer tutmaq o çox-çox böyük şərəfdir bizim üçün. Bəli, bundan sonra da istərdim bizim uğurlarımız çox olsun. Bu, yəni fortepiano üzrə konkurs müsabiqədir. Amma sizə deyim ki, musiqi evində tək klassik musiqisi yox, milli musiqimizi və xüsusən də Azərbaycan musiqimizi də təbliğ etmək məqsədi ilə balaca bir qrup açmışıq. Orada bizim mahnılarımızı sevənlər yığılıb ayda 2 dəfə dərs keçirik və onlara bizim
qədimdən gələn köhnə mahnılarımızda onlara təqdim edib bir yerdə oxuyuruq. Həmvətənimiz Yapon musiqiçiləri ilə birlikdə Azərbaycan bəstəkarları Qara Qarayev, Fikrət Əmirov və Tofiq Quliyevin əsərlərini ifa edir. Qeyd edək ki, piyanoçu, beynəlxalq müsabiqələr lauriyatı Gülnarə Səfərova Yaponiyadan nüfuzlu müsabiqənin münsiflər heyətinə daxil olan ilk və tək Azərbaycanlıdır. Mənə məktub gəldi ki, sizi daxil edirik konkursun müsiflə heyətinə. Mən elə düşünürəm ki, bizim şagirdlərimiz konkurslarda birinci, ikinci yer tutması da böyük rol oynadı. Bəli, demək olar ki, Tokyonun aparıcı musiqi kollec və konservatoriyasının müəllimləri ilə yan-yana birgə mən də o müsiflə heyətinə daxil olmağım çox böyük şərəfdir. Və Azərbaycanın, yəqin ki, Azərbaycanın musiqiçi ilk dəfədir ki, o Yapon konkursunda, müsabiqəsində müsiflər heyəti kimi daxildir. Yeri gəlmiş ki, onu da deyim ki, müsiflər heyətinə daxil olduğum müsabiqənin proqramlarına bir neçə ölkələrin bəstəkarları yaratdığı əsərlər daxildir. Qara Qarayevin musiqisini Yaponiyada təqdim etmək üçün və onu daha geniş təbliğ etmək məqsədi ilə Yaponiyada Qara Qarayevin notlarını çap etməsi haqqında məsələ qaldırdım. Tokyonun, Yaponiyanın ən görkəmli elə bil, iki nəşriyyatı var. Onun birisi Zenon adlanır. O nəşriyyatla Qara Qarayevin ailəsi müqavilə bağladı və notların çapına artıq başlanıb. Bu müqaviləni, yəni bu körpünü mən qurdum bir musiqiçi kimi. Və mənə çox xoşdur ki, bu proses artıq başlanıb. Növbəti pillə mən elə düşünürəm ki, bu əsərləri, yəni çap olunacaq notları daha çox geniş təbliğ edib bildirmək, tanıtmaq ki, məsələn, konkurslarda, konsertlərdə proqramın içinə mütləq, yəni bizim musiqimiz də daxil olsun. O bizim əsas məqsədimizdir. Həmsöhbətim Yaponlarla birlikdə həyata keçirdiyi başqa bir layihəni də diqqətə çatdırır və ecazkarlığı ilə hər kəsi heyran qoyan Azərbaycan musiqisini dünyanın tamamilə fərqli bir tərəfində tanıtmasını anladır. Beş-altı il bundan əvvəl Yapon milli zərb aləti ifaçısı ilə fortepiano mənim yəni ifamda birgə bir layihə qurduq və o Yaponiyada CD formatında həyata keçirildi. O bizim ilk böyük layihələrimizdən biri oldu. Ondan başqa bayaq qeyd etdiyim Qara Qarayevin layihəsi də çox böyük layihədir və o uzun müddətli layihədir. Bir neçə il davam edəcək. Çünki Qara Qarayevin bütün əsərləri çap olunacaqdır. Bu layihəni başlanğıcı bizim diaspora komitəmizlə birgə oldu və mənə çox böyük dəstək etdilər. Mənim keçən il keçirdiyim böyük qala konsertimdə Azərbaycan bəstəkarlarının əsərləri ilk dəfə olaraq
Demək olar ki, 100% premiera konserti oldu orada. Yaponiyada ilk dəfə olaraq ifa olundu və o konsertdə də eyni zamanda bizim diaspora komitəmiz mənə dəstək oldu. Bizim mədəniyyətimiz, bizim iqtisadiyyatımız, bizim cəmiyyətimiz haqqında yavaş-yavaş informasiya artır və hal-hazırda Yaponlar Azərbaycana çox böyük marağı olan, yəni Yaponlar çoxdur. Turist kimi də gələnlər artır, mən elə eşitmişəm. Bizim bacardığımız musiqidir və musiqi ilə biz ölkəmizi təqdim edirik, təbliğ edirik. Əvvəllər o qədər informasiya az idi ki, biz özümüz belə yəni evdə yoldaşımla, bir də dost, yəni musiqi dostlarımla birgə fikirləşdik ki, kiçik bir pamflet düzəldək Yapon dilində və orada Azərbaycan haqqında, Azərbaycanın mədəniyyəti, yeməyi, musiqisi, geyimi, dini, paltarı haqqında az-az elə bil ki, bir neçə cümlə verilsin və şəkilli olsun. Onu biz özümüz dizayn etdik, özümüz çap etdik və onu elə bil ki, sistematik olaraq böyük tirajla çap edirik, 1000-2000 nüsxə və hər səfər konsertlərdə o dinləyicilərə paylanır. Bax belə, xırda-xırda da olsa iş görürük. Yaponiyada yaşayan və hətta ora səfər edən azərbaycanlılara verilən ilk sual çox vaxt fərqli Yapon mətbəxi barədə olur. Söhbətimiz Yapon dili və Yapon mətbəxinə münasibətlə yekunlaşır. Yapon dili çətindir. Mən Azərbaycandan Yaponiyaya Yapon dili öyrənmək məqsədi ilə gedən bizim tələbələrimizdən fərqli olaraq, mən Yapon dilini bilmirdim gedəndə. Yoldaşımla da ilk mərhələlər fransız dilində danışırdıq. Mən heç bilmirəm, mən nə vaxtda Yapon dilini mükəmməl biləcəm. Amma hər halda indi Yapon dilində işləyirəm və deyilənə görə yəni pis bilmirəm. Yapon mətbəxdə çox dadlı və özünə məxsusluğu var. Və mən buna bilirsinizmi, o qədər təbii şəkildə daxil oldum ki, heç mənə çətin olmadı. Nəsə, məsələn, bu dadı mən sevmirəm və yaxud bunu yeyə bilmirəm. Elə şey məndə demək olar ki, olmadı. Əziz dostlar, Diasporla İş üzrə Dövlət Komitəsinin İctimai Televiziya ilə ortaq layihəsi olan Vətən Uzaqda Deyil proqramı Dünya Azərbaycanlılarını sizə tanıdır. Diasporla İş üzrə Dövlət Komitəsi Dünya Azərbaycanlılarının interaktiv xəritəsini və bazasını yaradıb. Vətən Uzaqda Deyil proqramı həmin xəritəyə və həmin bazaya əsaslanaraq xaricdə yaşayan soydaşlarımızı sizə tanıdır. Biz dünyanın müxtəlif ölkələrini gəzirik və onları necə deyərlər tək-tək sizə tanıtmağa çalışırıq. Növbəti proqramlarda müxtəlif xarici ölkələrdən maraqlı süjetlər izləyə biləcəksiniz. Görüşənə qədər.